Adı Feminiz? Mədərəxim Xumay. Sərvər Kəyimov. Sabırcan Muhammed. Sabir Feyrgəş Bey. Alias Rosenbay. Sabir Faruk. Xutay Verin Yaxı Çalaladli. Rəzif Əsəd Bey. Sabir Tursunbay. Nəmə üçün datan tələbiz? Zamanayı tələm, özgəcə nəmə dedə yandaşı, əcayib cəma. Yaxşı tələm. Data bu inovasiya. Data Xorazmda yeganə? Data tələşəmə səbəb, bir deyim, uxuddum başqaca. Şu data maaşı yaqqanı üçün. Montaj boş. Maqsadlarım var, ya ısırışı qəbul gən, ünitiriz. Süsün datanı tələgən bayna. Zaman tələbi. Bizi montaj ürgən iş üçün. Datanı qanaq, qəs tomamız ki, buramaqdı? Datanın zaman aviliki. Özəgə, cəlb qədəş, mən səhərsin. Ötkərə, yaxşı ürgət edəkən. Yaqqan cəxəti. Şəhərində atmosferə səhərdir. Müftücü də yaxşı, onaylı. Həməz, coffee break-an var. Datanın yaqqan cəxəti, adam təlləmin. Şu nöldən adam gəlsəm, şu gərək olsa ədinli şoğullanıb adamla bilən, şöllər yaqdı. Bilmi deyənlərsəm köybəkən, datamın köp nərsə ürgətdi 14 gün içində. Gələcəkdəki niyət? Gələcəkdəki niyət şu videografiya montajı bu içə işləş. Bizim maqsadım studiya açır. Üç kəsbini çukur mütəxəssisi bulub yetişdini. Maqsad əti qopma özüm məldimə. Bilmə, əli yarım ay içində pikəmizdən köp oldu. Köp vəz ürgənlik. Video montajdan ürgənlik. Maqsad üçün. Üç kəsb boyunca işləşini maqsad qıldım. Gələcəkdəki maqsadım kəsbin müstəsi boz. Datanın şu Google, Amazon kampaniyaları singəri. Kəng tərqib qılışda yardan veriş və şöyədə işləb qalış.